Salam əziz tələbələrimiz, sizləri xoş gördük. Düğünlərin prinsip baytar ixtisası 3-cü kursda təhsil alan tələbələrimizə mamalı ginekologiya və kənd təsərrüfatı heyvanlarının suyun maylandırılması fəndindən kənd təsərrüfatı heyvanlarının suyunun maylanması mövzusundə müzakirəmizi keçməyə başlayacaq. Nəzərdə çatdırım ki, dərs müddəti 1 saat müddətində davam edəcəkdir. Siz əgər suallarınız olarsa bizə yazın və sizin suallarınızı biz cavablandıraq. Başlayıq müzakirəmizə. Mövzumuz kənd təsərrüfatı heyvanlarının suyunu maylandırmasıdır. Aktual bir mövzudur. Mühazirənin planı aşağıda göstərilən kimidir. Deməli, biz burada bünyənin suyunu maylandırmanın əhəmiyyəti, iki heyvanlarda cinsiyyət üzvlərinin anatomiyası və fiziologiyası, heyvanlarda dövrə gəlmənin təyini və suyunu maylandırmanın təşkilinə bağlı praktiki göstərişləri sizlərin nəzərinizə çatdıracaq. Ədəbiyyat siyasi göstərilib. Deməli, burada bizim istifadə etdiyimiz ədəbiyyatlar mühazirədə 2018-ci il çiftlik hayvanlarında doğum və ginekoloji Türk ədəbiyyatıdır. Süni maylama mütəxəssisləri üçün təlimat kitabı var, Bakı 2016-cı il və bugündən bizim fakültəmizdə və kitabxanamızda da mövzu olan digərlər və s. Baytarlıq mamalı ginekologiyası, kənd təsərrüfatı heyvanlarının süni maylandırılması və embrionun köçürülməsi gəncək 2010. Bu ədəbiyyatlardan istifadə edərək mühazirə materiallarını əldə edə bilərsiniz. İlk növbədə süni maylanma nədir? Bu haqda nəzərinizə çatdırım ki, süni maylanma qızılınlıq dövrü ərəfəsində, yəni dövrə gəlmə dövrü ərəfəsində törədicidən alınan süni vagina vasitəsilə spermanın törədicidən alınmaqdan sonra dişi heyvanın, qızılınlıqda olan dişi heyvanın vaginasına ötürülməsi prosesidir. Süni maylandırmanın əhəmiyyəti, süni maylandırmanın əhəmiyyəti ondan ibarətdir ki, biz bu günləri süni maylandırmanın üzərində ona görə dayanmışıq ki, heyvanlar arasında cins həyatının yaxşılaşdırılması, məhsuldarlıq keyfiyyətinin yüksəldilməsi və həmçinin təbii üzləşmə yolu ilə heyvanlardan bir-birinə yoluxan infeksiyon xəstəliklərinin qarşısının alınması məqsədi ilə bilavasitə süni maylandırmanın aparılması daha səmərəlidir. Və bunlarla yanaşı süni maylandırmanın digər bir əhəmiyyətli tərəfi ondan ibarətdir ki, təsərrüfatda iqtisadi cəhətdən səmərəlilik nəzərə alınmalıdır. Erkəklərin istifadə normasına gəldikdə təbii və süni yolla maylandırma zamanı erkəklərdən istifadə edilmə norması qeyd olunubdur. Burada misal üçün erkəklərdən istifadə ediləcək ana heyvanların miqdarı göstərilibdir. Törədici məqsədi ilə yaxşı yetişdirilmiş, yaxşı balanslı şəkildə yeni rasionu təşkil edilmiş boğadan, 2 yaşlı boğadan əl üsulu ilə düzləşdirmə zamanı 40-60 baş ana dişi heyvan istifadə oluna bilər və bu il ərzində nəzərdə tutulur. Ancaq süni maylanma yolu ilə 2 yaşlı boğadan 400 800 və 1200-ə qədər hal-hazırda durulmaqla, sizə götürülən spermanın durulması ilə onları süni yolla maylanmada istifadə etmək olur. Və bu səmərəli nədən ilə gəlir? Biz əgər birbaş törədici məqsədindən təsərrüfatımızda buğa saxlayırsa, buna balanslı, rasional yerlənmə təşkil edilməlidir. Səmərəli şəkildə biz təsərrüfatda onu istifadə etmək üçün isə əl üstündə süsləşdirmə aparılmalıdır. Yəni, bizim törədici tövləmizə saxlanılmalıdır, balanslı şəkildə yerlənlənməlidir, xüsusi qulluq tələb etməlidir bu və bu, hansı ki, heyvanlarımıza dövrə gəlmə əmrləri müşahidə olunduğu zaman biz həmin o törədicini təbii yolla süsləşməyə buraxırıq. Bu isə sadəcə cəhətdən də sərf eləmir, çünki bir baş boğanın saxlanması və böyük təsərrüfatımız varsa, bizim orada yalnız bir boğadan təbii süsləşmə, əl sözlə süsləşmədə 40-60 başı istifadə edə bilirsə, bizim 250-300 başlıq təsərrüfatımız olarsa, inəyimiz olan təsərrüfat varsa, bizə burada artıq miqdarda törədici boğa saxlamaq vacibliyi meydana gəlib çıxır. Süni maylandırmanı aparmazdan əvvəl əziz tələbələrimiz dişi heyvanlarda cinsiyyət üzvlərinin anatomiyası və fiziologiyasını dərindən bilmək vacibdir. Çünki biz orada gedən fizioloji proseslərə yiyələnməliyik və onun anatomiyasını bilməliyik. Çünki mamalıqda süni maylandırmanın aparılmasında əsas şərtlərdən biri bu cinsiyyət orqanlarının anatomiyasını dərindən mənimsəmək və bilməkdir. Cinsiyyət üzvlərinin quruluşu iri buynuzlu heyvanlarda, dişi heyvanlarda gedir. İki hissədən ibarətdir, xarici hissə və daxili hissə. Xarici hissəyə nə aiddir? Xarici hissəyə aiddir cinsiyyət odaqları, yəni buna vulva deyilir, cinsiyyət yarığı və klitor, vaginanın dəhlizi. Bu, xarici cinsiyyət üzvlərinə aiddir. İkinci hissə daxili hissə adlanır ki, bu da bilavasitə balalıq, yəni uterusdan ibarətdir. Balalıq özü, balalıq boynu, yəni cervix uteri. Balalıq gövdəsi korpus uteri, balalığın buynuzları kornea uteri, yumurtalıq boruları və yumurtalıqdan ibarətdir. Bunların hər birinin özünə məxsus funksiyası vardır. Xarici cinsiyyət üzvlərinin funksiyası daxili cinsiyyət üzvlərinin
xarici təsirlərdən qorumaqdan ibarətdir. Heyvanlarda övrə gəlmə əlamətləri müşahidə olunan zaman cinsiyyət dodaqları, yəni vulva bilə vasitə qızarma müşahidə olunur, şişkinləşir və üzərindəki qırışların sayı qırışlar azalmağa başlayır. Burada isə bilə vasitə balalıq dəhlizi göstərilmişdir. Buna bundan sonra deməli balalıq boynu yerləşir burada, serviks. Ən böyük əhəmiyyətə malik olan bizdə balalıq boynudur. Balalıq boynu funksiyası nədən ibarətdir? Balalıq boynu bilə vasitə balalığın vagina dəhlizi arasında keçidi təşkil edir. Balalıq boynu heyvanlarda, yəni serviks heyvan hövrə gəlmə zamanı və heyvanların doğumu zamanı açıq olur. Digər vaxtlarda isə bu balalıq boynu qapalı olur. Və bu balalıq boynunun qapalı olması bilə vasitə balalığa digər infeksiyaların mikroorqanizmin düşməsinin qarşısını alır. Bəzi hallarda bir sıra xəstəliklər ki, vardır ki, metrit, endometritlər zamanı balalıq boynu açıq qala bilir və balalıq boynu açıq qalması zamanı isə ora həm mikroorqanizmin sirayət eləməsi, daxil olması və digər daxil hissələrin də yoluxması halları müşahidə oluna bilir. Burada vaginanın kəsilmiş şəkli göstərilmişdir. Deməli, vagina dəhlizi serviksin, yəni balalıq boynunun bu hissəsi, hansı ki balalıq boynunun baxın, bu hissəsi fornix adlanır. Burada 360 dərəcə zox əmələ gətirir. Burada süni maynalanmada əsas bizim önümüzdə duran məqsədimiz odur ki, rektal müayinə zamanı, yəni rektal müayinəni sağladığımız zaman balalıq boynunun təyin edilməsidir. Biz balalıq boynunu təyin edirik, bayaq balalıq boynunu təyin edildiyimiz zaman bilə vasitə rektoservikal üsullə maynalanması olduğu üçün şprisimizi bilə vasitə serviksə daxil etməliyik. Və biz balalıq boynunu harada necə təyin etməliyik? İndi onları sizə izah edeyim. Balalıq boynunu təyin etmək üçün rektumdan əlimiz sağlanır, çanaq boşuna tərəf sağlanır. Biz bu zaman balalıq boynunu təyin edirik burada və süni maynalanmanın aparılmasında bəzi qaydalar vardır, çox xüsusi qaydalar vardır ki, aparılması zamanı əllərimiz təmiz olmalıdır, əlimizdə qoruyucu əlcəkdən istifadə olmalıdır. Burada cervixdən sonra korneal tel, yəni balalıq boynuzları və balalıq gövdəsi və balalıq gövdəsi 2 cm uzunluğundadır. Rektoservikal şprisimizi yerdərkən biz bilavasitə bu qatları keçdikdən sonra 1 cm keçməliyik. Yəni biz spermanı bilavasitə balalıq gövdəsinə daxil etməliyik. Balalığın özü, deməli, 2 sağ və sol balalıq boynuzlarından və hər bir balalıq boynuzlarının ucu yumurtalıq borularından və hər birinin sonunda isə yumurtalıqlardan ibarətdir. Balalıq boynuzlarının funksiyası bilə vasitə mayalanmış olan embrionun bu boynuzların hər hansısa birinə sağ və yaxud da sol boynuzlara yapışması və orada balanın tam yetişərək inkişaf etdikdən sonra balalıqdan atılmasına xidmət etməkdən ibarətdir. Yumurtalıq borularının funksiyası ondan ibarətdir ki, yumurtalıq borularında bilə vasitə mayalanma gedir. Mayalanma yumurtalıq borularında gedir. Yumurtalıqların funksiyası ondan ibarətdir ki, yumurtalıqda bilə vasitə dişi cinsiyyət hüceyrəsi olan yumurta hüceyrələr yetişir. Vaginanın ümumi funksiyası ondan ibarətdir ki, spermanın qəbul edilməsi, cüzdəşmənin borqanıdır bu, digər adı ilə, spermanın qəbul edilməsi, yetişmiş yumurta hüceyrə ilə qəbul olunan erkək cinsiyyət hüceyrəsi olan spermatozoidin bioloji qovuşmasını təmin etmək, mayalanmada mayalanmasını təşkil etmək və mayalanmış olan yumurta hüceyrəni və embriyonu tam yetişib bala alınan düz sağlıqdan sonra orqanizmdən kənar etməkdir. Və burada balalıq boynunun ön hissəsi göstərilibdir. Deməli, balalıq boynunun içərisində qırışlar vardır. Hansı ki, balalıq boynunun içərisində biz rektoservikal şprisini daxil etdiyimiz zaman bu qırışlarla rastlaşırıq. Heyvan hövrə gəlmə ərəfəsində dediyimiz kimi balalıq boynu açıq olur. Balalıq boynunun açıq olması şprisin daha rahat şəkildə balalığa yerdirməsinə şərait yaradır. Və balalıq boynu boğazlıq dövründə və boğazlıq olmayan müddət ərzində seli kütləsi ilə doludur. Bunun balalıq boynunun deməli burada yumurtalıqlar göstərilir və yumurtalıqların üzərində yumurtalıqların əsas funksiyasından ibarətdir ki, geçmiş yumurta üzərə hazırlanmaq, dişi cinsiyyət üzərəsi olan yumurta üzərinə hazırlanmaq. Yumurtalıqların
üzərində, yumurtaqların üzərində biz follikulalar və sarı cisim, korpus lutemi müşahidə edə bilərik. Bunların funksiyaları nədən ibarətdir? Yumurta hüceyrələr burada yumurtaqlar səthində hazırlanır. Yumurtaqların səthində hazırlandıqdan sonra ilkin olaraq follikulalar inkişaf eləməyə başlayır. Bu follikulalar içərisində ən böyüyü bir dənəsi 20 mm qədər ölçüdə olan dominant follikul adlanır. Bu follikul hərdən artıq çox böyük ölçüdə olur və dominantdır. Follikulun funksiyası follikulun böyüməsi zamanı heyvanda follikuladan deməli estrogen hormonu ifraz olunmağa başlayır və bu bilavasitə dövrə gəlməni təyin edən hormondur. Yəni nəzərdə çatdırım ki, bilavasitə follikulalardan dominant follikul özü hələ ki patlamamışdan əvvəl 6-8 saat müddətində özündən estrogen, yəni ki dövrə gəlmə hormonu ifraz etməyə başlayır. Bu hormon ifraz olunduğu zaman bu hormon bilavasitə qanda miqdarın artması heyvanda qızğın əlamətlərini göstərən haldır. Yumurtaqların özünün funksiyası bunlarla yekunlaşmır. Yumurtaqlar həm dediyimiz kimi hormonları ifraz etmək, yəni oksitosin, progesteron hormonlarını hasil etmək, həmçinin də yumurta hüceyrəsi bir də istehsal olunur. Balalığın boyunu nəzərdə çatdırım ki, yəni bu slaytlarımızda davamlı olaraq süni maylandırma ilə bağlı biz balalıq boyununu sizə ətraflı şəkildə izah eləməliyik. Çünki süni maylandırmada ən əhəmiyyətli süni maylanma o zaman əhəmiyyətli olacaqdır ki, biz heyvanın düzgün təvrə gəlməsi zamanı baxın bu qırışları normal şəkildə keçməliyik. Yəni əgər biz heyvan təvrə gəlməsi zamanı bu qırışları keçə bilmiriksə və bu qırışlardan birinci və yaxud da ki ikincinin hər hansı bir boşluğa toxumu biz bura atırıqsa, bu zaman balığın gövdəsindən balığın buynuzlarına sperman axımı zəifləyəcəkdir və heyvanda maylanma faizi aşağı düşəcəkdir. Bəzən olur ki, süni maylandırmanı apararkən şpris daxil edilərkən düzdür. Biz serviksin ön hissəsinə gəlmiş oluruq, amma burada qırışların çox olması səbəbiylə biz şprisi daxil edərkən baxın bu şəkildə bu nahiyələrdən birinə əlavə etmiş oluruq. Və biz rektal müayinə zamanı balalı boynu tutduq. Balalı boynu tutduqdan sonra şprisimizi vulvadan şprisimizi cinsiyyət dodaqlarından 35-45 dərəcə ucaq altında salırıq. Çünki əsas bizim məqsədimiz nədir? 35-45 dərəcə ucaq altında salmaqdır. Biz əgər düz ucaq altında salsaq biz bura bu bucaq altında salmasaq, sidik kisəsinin axarı bilə vasitə vagina dəhlizinə açıldığı üçün biz sidik kisəsinə salmış olaq. Şprisi saldıqdan sonra rektumdan biz balıq boynunu baş parmağımız və şahadət parmağımızla tutduq. İlk növbədə balığı özümüzə tərəf geriyə çəkirik. Əgər şprisimiz hərəkət eləmirsə, burada qırışların sayı çox olmuşdur deməkdir. Qırışlar çoxdur və şpris katetrimiz qırışlardan ilişmişdir. Əlimizlə tutduğumuz balıq boynunu irəliyə tərəf rektumdan irəliyə tərəf tələyirik və bu zaman buradakı qırışlar azalır. Qırışların azalması ilə biz kateteri bir vasitə balıq boynuna tərəf tələmiş oluruq. Balıq boynuna gəldikdən sonra biz baş parmağımızla təyin edirik bir vasitə serviksin içərisinə daxil olsun. Və bura daxil olduqdan sonra birinci qatı keçdikdən sonra şprisə təzyiq göstərməmək şərti ilə az miqdar aşağı və yuxarı hərəkət etməklə, oynatmaqla qırışları keçirik və bilavasitə biz kateteri balalığın gövdəsinə gətiririk. Və balalığın gövdəsinə gəlməmizdə məqsəd nədir? Bəzən suallar çıxır ki, biz balalığın gövdəsinə yox da mən olmazım ki, balalıq buynuzlarının hər hansısa birinə, sağ və yaxud da ki, sol balalıq buynuzlarına biz bilavasitə bu toxumları ataq. Əlbəttə ki, olmaz. Nəyə görə? Çünki ümumiyyətlə, balığın gövdəsi 2 cm uzunluğundadır. 2 cm uzunluğunda. Biz şpris kateteri bura ehmalıca daxil edirik və baş parmağımızla burada yoxluyuruq ki, şprisin ucu həddən artıq çox daxil olmayıb ki bura. Çünki daxil olması zamanı və güclü təkan göstərilərsə, balığın divarının deşilməsi ilə, zədələnməsi ilə biz heyvana travma vermiş ola bilərik. Və bəzən olur ki, hər iki yumurtalıqda
hər iki yumurtalıqda. Ovulyasiya prosesi eyni səviyyədə getmir. Yəni biz o tutalım ki, bağlıq quyruzların sağ və yaxud da ki sol tərəfli mayalanma hansında olacaq onu bir təyin edə bilmirik və biz bu zaman spermatozoidləri sol yumurtalığa, sol bağlıq quyruzuna əlavə edəsək, bu zaman nə ilə qarşılaşa bilərik biz? Bu mayalanma tutmaya bilər. Çünki artıq burada yetişmiş hazır yumurta cüceləri olmaya bilər. Sağda ola bilər. Buna görə də biz yalnız ne edirik? Həmin toxumu bilavasitə balığın boynuna keçdikdən sonra balığın gövdəsinə atırıq və balığın quyruzlarına, sağ və sol quyruzlara tərəf onlar özü hərəkət eləməyə başlayacaqdırlar. Burada da yan kəsiyi vardır. Baxın, balığın boynunun qırdağı belə sərt hissəsidir bu balığın boynunun. Yəni bu qırışları keçmək heyvan boğaz olur, heyvan həvəsə gəlmə müddət ərəfəsində çox rahatdır. Və bu bilavasitə hissə bizim toxumu atacağımız hissə. Və burada balıq buynuzlarının kəsilmiş səthi görsənir, buynuzların. Və buynuzların içərisində bilavasitə embriyon gəlir, yumurtalıq borularında mayalandıqdan sonra gəlir. Bilavasitə balıq buynuzlarının hər hansısa birində yapışır və burada başlayır inkişaf eləməyə. Ümumiyyətlə, balıqda balığın içərisində turş mühitdir. Turş xəstəli olmasının səbəbi ilə də burada bakteriya, mikroorqanizmlərin inkişaf etməsi üçün şərait yoxdur. Balığın, deməli, dediyimiz kimi, progesteron hormonu follikula patladı, böyüdü. İki növbədə patlamamışdan əvvəl dominant follikul özündən estrogen hormonu üretmeye başlıyor dediğimiz gibi. Ve bu kanda miqdarı olması heyvanda böyle gelmeyi təyin edir. Heyvanlarda cinsiyyət sikli 18-21 gündür. Heyvan eğer doğduqdan sonra normal 18-21-ci günlərində hər təkrar onlar dövrə gəlmən amaçlar müşahidə olunursa, bunun balığının fiziologiyasının normal olması deməkdir. Bəzən biz rastlaşırıq ki, heyvan doğduqdan sonra bunda dövrə gəlmən amaçları uzun müddətli çəkir. Yəni bu dövrə gəlmən amaçları 21 gün fasilə doğumdan sonra 18-21 gün sonra müşahidə olunmur və hətta 45-60-cı günlərdə müşahidə olunmağa başlayır. Burada səbəb nə ola bilir? Doğum prosesinin çətin getməsi, çətin doğuşlar zamanı bilavasitə cinsiyyət siklində gəlişmələr müşahidə olunur. Bu balıq boynunun ön hissəsidir. Baxın, burada qırışlar müşahidə olunur. Bu qırışlar, bilavasitə biz kateter daxil etdiyimiz zaman bu hər hansı bir qırışa daxil olması sizi yanıltmasın. Çünki bilavasitə əgər biz balıq boynundan içəriyək, biz kateterimizi daxil etmişiksə, biz kateterimizin, əgər biz balıq boynundan içəriyə daxil etmişiksə, rektumdan əlini salıb, müayinə edən zaman biz bilavasitə biz kateterimizi orada müşahidə əlimizlə, papaş zamanı müşahidə eləməyik. Əgər biz bu balaq boynunun giriş səhəsində içəriyə daxil olmasa, bu qırışlardan birindən tutalım ki, daxil olduq və bu zaman biz rektumdan balaq boynunu müayinə edən zaman əlimizə bilavasitə bu şpiris toxunacaqdır. Və bu isə bizim düzgün balaq boynuna düzgün keçməməyimizi göstərəcək. Yumurtalıqlarda biz eyni vaxtda həm sarı cismi müşahidə edə bilərik, həmçinin də follikulları müşahidə edə bilərik. Yumurtalıqda sarı cismin əmələ gəlməsi prosesi necə gedir? Dediyimiz kimi follikula yetişdi, patladı. Patladıqdan sonra bilavasitə 6-8 saat müddət ərzində yetişmiş yumurta hüceyrə gəlib düşür yumurtalıq borularına. Yumurtalıq borularına gəlib düşür. Və yumurtalıq borularına düşdüyü zaman onun yerində yəni corpus luteum əmələ gəlməyir. Onun digər adı sarı cismə gəlməyə başlayır. Sarı cismin funksiyası nədən var? Sarı cism özündən istehsal edir progesteron hormonu hesabına heyvan boğazının sonuna qədər sarı cism orada mövcud olur və prostaglandin hormonu, progesteron hormonu özü bilavasitə boğazlığı təyin edir. Yəni heyvan mayalandı, doğan günə qədər progesteron hormonu mövcud olur. Və burada da görsənildiyi kimi yumurtalıqlardır. Yumurtalıqların üzərində artıq baxın, burada bu görsənə maye ilə dolu turuğa bənzər olan hissə bilavasitə follikulanın olmasını göstərir. Bu hissədə isə artıq sarı cismin əmələ gəlməsi görsənir. Yəni biz yumurtalıqların üzərində eyni vaxtda həm sarı cismi, həm də ki follikulaları müşahidə edə bilərik. Yumurtalıqların fəaliyyəti. İlk növbədə yumurtalıqların üzərində
çoxlu sayda follikular mövcud olur. Ancaq bu follikuların içərisində dominant olan, böyük olan bir tənə follikula var. Hansı ki bu bilavasitə hövrə gəlməni təyin edən follikula sayılır. Və digər follikuların məhv olması, onların funksiyasının belə deyək, dayanmasını da bilavasitə həmin bu follikula təyin edir. Follikula divarı nazikləşir, böyüyür dominant. Və bu müddət ərzində estrogen hormonu hasil olunur. Və bu hormonun qanda miqdarı artdı mı, artdığı zaman heyvanda hövrə gəlmə başlayacaq. Və artıq bu şəkildə göstərdiyi kimi, baxın burada, follikula yumurta hüceyrəni tərk eləmişdir. Və bunun yerində sarı cisim, yəni korpus luteum əmələ gəlməyə başlayır. Korpus luteum əmələ gəldiyi zaman, korpus luteum hipofizə siqnalı ötürür. Hipofizə siqnalı ötürdüyü zaman orada olan follikul luteinləşdirici və follikul stimuləyici hormonlar ifraza ləngiyir. Bunun ləngiməsi ilə də heyvanda əgər maylanma baş tutmuşdursa, boğaz dövrü ərəfəsində yenidən dominant follikulanın əmələ gəlməsi, estrogen hormonun ifraz edilməsi və heyvanın yenidən hövrədə olması, həvəsdə olması əlamətləri ortaya çıxmır bir daha. Baxın, burada isə deməli artıq yetkin olan sarı cismin yumurtalıqda böyüməsi fazlası göstərilmişdir. Sarı cisim yumurtalıqda böyüməyə başlayır. Əgər boğazda yoxdursa, sarı cisim təkrar geriyə sorulmağa başlayır. Bunun sorulmasına səbəb nədir? Bunun sorulmasına səbəb isə sarı cisim sorulan zaman burada balalığın özü, yumurtalığın özü prostaglandin adında hormon ifraz eləməyə başlayır. Prostaglandin adlı hormon korpus luteum, yəni sarı cisimin sorulmasına təsir göstərir. Bəzən olur ki, heyvan doğduqdan sonra sarı cisimin ləngiməsi halları müşahidə olunur. Yəni, heyvan doğduqdan sonra sarı cisim təzədən sorulmalıdır geri. Amma bəzən olur ki, elə bizim doğumdan sonra təkrar heyvanlarda həvəsə gəlmənin əlamətlərinin geçməsində bir səbəb də sarı cisimin sorulmasının ləngiməsi hallarıdır. Bu sarı cisimin ləngiməsi hallarının baş verdiyində heyvanda övrə gəlmə də gecikir. Və bu bilavasitə yumurtalıqda istehsal olunan prostaglandin hormonunun TGF-2α deyirik, çarqa deyirik, bunun miqdarının az olmasıdır. Və əgər heyvanda yenidən belə deyək, maylanma baş tutmalıdırsa, sarı cisim sorulmağa başlayır. Sarı cisim sorulduqdan sonra 6-17 gündə artıq sorulma yekunlaşır. Yekunlaşdıqdan sonra bu dövr təkrar olaraq davam etməyə başlayır. Və bu zaman nə baş verir? Hipofizdən follikul stimuləyici hormon FSH bilavasitə stimulyasiya edir, follikulların intensivliyini artırmağa başlayır, yəni yetişməsinin gücləndirir. Luteinləşdirici hormon ortaya çıxır. Bilavasitə luteinləşdirici hormon dominant olan follikulun inkişafını sürətləndirir və onun partlaması üçün şərait yaradır. Və bunun nəticəsində də heyvanda yenidən hövrə gəlmə əlamətləri maylanma baş tutmursa, 18-21 gündən bir təkrar olunmağa başlayır. Ovulyasiya prosesi burada göstərir. Deməli, baxın, burada yumurta hüceyrə göstərir. Yumurta hüceyrənin üzərində yetişmiş olan follikula yetişmişdir, artıq patlamışdır. Patladıqdan sonra yumurta hüceyrə bilavasitə yumurtalıq borularına tərəf hərəkət etməyə başlayacaq. Yumurtalıq borularına gələn yumurta hüceyrə 4-6 saat ərzində maylanır. Sarı cisim maylanma baş verdikdən sonra yumurtanın üzərində mövcud olmağa başlayacaq. Əgər boğazda tutmazsa 6-17 gündən sonra təzədən sarı cisim geriyə sorulacaqdır və sarı cisim sorulduqdan sonra yenidən bu fazla təkrarlanacaqdır. Və burada görsənildiyi kimi yumurtalığın divarı görsənməkdir. Ümumiyyətlə, deməli, balıq yumurtalıq borusudur bu gördüyümüz və bu hissə balıq boynuzudur, bu isə yumurtalığın özüdür. Yumurtalığın üzərindəki bu hissə bilavasitə follikul, dominant follikulun olduğu hissədir və buradan yumurta hüceyrə, yetişmiş yumurta hüceyrə follikulun divarı patlamış və yumurta hüceyrə buradan azad olmuşdur. Yumurta hüceyrə buradan azad oldu. Azad olarkən yumurtalıq yollarının infidurum dediyimiz bu hissəsi bilavasitə yumurtalığı üzərinin örtən bir təbəqədir. Əgər bu təbəqə olmazsa, bilavasitə yetmiş olan yumurta hüceyrə qarın boşuna düşə bilər. Və ampulvari hissədən keçir, bilavasitə gəlir yumurtalığın digər hissəsi olan istinusa. Maylanma bilavasitə, yəni maylanma erkək cinsiyyət hüceyrəsi ilə yumurta hüceyrənin bioloji olaraq qovuşması, maylanması, yəni istinusda baş tutur. Bu hissə çox dardır və yumurta hüceyrə burada daxil olduqdan sonra 6-8 saat ərzində burada maylanır. Maylanma baş tutur və bu zaman maylanma zamanı bilavasitə yumurtalıqdan
ifraz olunan hormon hesabına bağ südü deyilən maye ifraz olmağa başlayır ki, hansı ki 4-6 gün müddət ərzində mayalanmış olan yumurta hüceyrələri bilavasitə bağlıq südü dediyimiz maye ilə burada qidalanır. Və 4-6 gündən sonra mayalanmış olan yumurta hüceyrələri, yəni embriyon bilavasitə uterusa, yəni uterusa hissəsi yarar. Uterusa kornea bağlıq buynuzuna daxil olur. Bağlıq buynuzunda 2-3 gün müddətində artıq onun divarına yapışır. Onun divarına yapışdıqdan sonra o başlayır orada bağlaqdakı pərdələr inkişaf eləməyə. Və progesteron hormonu bilavasitə heyvan zor doğulana qədər onu izləyir və doğumu təyin edən hormon kimi fəaliyyət göstərməyə başlayır. Maylanmış yumurta hüceyrələr, 4-5 gün ərzində dediyimiz kimi borularda qalırlar. Yumurta borularının funksiyasını nəql etmədən ibarət. Yəni burada göründüyü kimi epiteli hüceyrələr vardır ki, bu epiteli struktur hüceyrələr vasitəsilə orada olan yumurta hüceyrə və yaxud da ki maylanmış embriyon 2-2-2-li epitel hesabına balalığın təqəlif etməsi hesabına bilə vasitə uterusa tərəf ötürülür. Sadəcə rektal müayinə zamanı biz təyin edə bilərik. Rektumdan əlini saldığımız zaman yumurtanın üzərində bir saat ismi təyin edirik. Və nəzərinizə çatdırım ki, əgər heyvan maylanma məqsədi ilə siz rektumdan əlinizi salmışsınızsa, heyvanın yumurtalıqlarının üzərində əlinizi gəlsələr onu maliyyə etməyin. Yalnız siz cinsiyyət siklində gecikmə varsa, qısırlıq əlamətləri müşahidə olunursa, bu zaman yumurtalıqları maliyyə edir. Ümumiyyətlə, yumurtalıqları maliyyə edərkən, yumurtalıqların falkasiyası zamanı rektumun əlini saldığınızda, bunların çəkisi 15-20 qrama qədərdir nəkilərdə. Yumurtalıq boruları ümumiyyətlə çox nazikdir, yəni onları əllə falkasiya eləmək çətindir. Sadəcə olaraq orada iltihabı proses müşahidə olunduqda, iltihablaşma olunduqda yumurtalıq borularının ölçüsü böyüyür, barmaq qarınlığında qədər böyüyə bilir və biz onu o zaman müşahidə edə bilir. Barmağımızla yumurtalığın üzərinə yavaşca hərəkət etdirdiyimiz zaman bu şəkildə biz sarı cisimi barmağımızdan hiss edə bilərik. Və sarı cisimlə yanaşı dediyimiz kimi yumurtalığın üzərində biz folikula da müşahidə edə bilirik. Amma folikulanın üzərində palpasiya zamanı biz onu müşahidə edirik ki, o tuluğa bənzərdir, yumuşaqdır, amma sarı cisim, yəni prototem isə çox sərt konsensiyalıdır. Baxın, burada da bir vasitə hormonal tənzimləmədən göstərilmişdir. Deməli, yumurtadır, yumurtalıqdır. Yumurtalıqda yetişmiş folikula, yetişmiş dominant folikula. Dominant folikula bir vasitə burada estrogen hormonunu hasil edir. Estrogen hormonunun funksiyası bir vasitə heyvanda hövrə gəlməni, yəni qızğınlığı təyin edir və bu folikuladan divarı deməli nazikləşir. Buradan yetişmiş yumurta hüceyrələri azad olmağa başlayır. Yetişmiş yumurta hüceyrələri azad olduqdan sonra qraf folikulu deyirlər, qraf qolçu deyirik. Qraf qolçu da əmələ gəlir. Qraf qolçu sonra öz yerini korpus luteuma verir, sarı cismə verir. Sarı cisim progesteron hormonunu hasil edir. Progesteron hormonu hipotalamusa və oradan da hipofizin ön parçığına signal ötürür. Bu signalın ötürülməsi nəticəsində nə baş verir? Signal ötürülərkən hipofizin ön parçığının ifraz etdiyi folikul stimul edici hormon və folikul lüteinləşdirici hormon, hansı ki bunlar hipofizdən, bu hormonların miqdarı azalmağa başlayır və bunun nəticəsində progesteron hormonunun ifraz olunması nəticəsində bunlar bir avasla yumurtalığa təsir göstərmir. Əgər burada iki faza var. Lüteinləşdirici faza var və korpus luteum fazası var. Lüteinləşdirici fazaya müşahidə olunanda korpus luteum kiçilməyə başlayır. Onun ifraz etdiyi hormon, progesteron hormonu azalmağa başlayır. Korpus luteum fazasında isə lüteinləşdirici və stimul edici, folikul stimul edici hormonların miqdarı azalmağa başlayır. Progesteron hormonunun miqdarı çox olduğuna görə bir avası həm də bu ona işarə edir ki, heyvanımız artıq boğazdır və heyvan doğana qədər sarı cisim yumurtalıqda mövcud olaraq qalmağa başlayacaq. Əzmə sularına keçəcək. Ümumiyyətlə nəzərdə çatdırım ki, süni maylanma ilə məşğul olarkən mütəxəssislər çox ehtiyatlı olmalıdırlar. Yəni diqqətli olmaq lazımdır. Çünki burada mənfi 196 dərəcə maye azot balonunda toxumlar saxlanılır. Heyvanlara süni törəcilərdən süni vagina vasitəsilə alınan toxumlar müayinə olduqdan, yoxlandıqdan sonra suallarımız var burada, tələbələrimizin sualları Ənvər Muradlı.
İbrahim Cəfərov, bizim rektorumuzun da sualları var. Çox sizlərdən xahiş edirəm, mövzunu yekunlaşdırım və bunlarla bağlı gün içərisində suallarınızı cavablandıracağım. Deməli, burada sualımız maylamaq baş tutmadı. 18-20 gün sonra yenidən maylamaq lazımdır mı? Bir sualımız Ənvər Muradovdan gəlir. İbrahim Cəfərov sual verir. Maraqlı mövzudur. Ölkəmizdə heyvanlarda embriyon kəsilməsi nə vəziyyətdədir? Və hər ikisinə də açıqlama verir mən. Ümumiyyətlə, maylanma baş tutmalıysa, yəni 18-20 gün müddət keçdi təkrar, heyvanlar təzədən böyrə gəlmə müşahidə olunmalıdırlar da. Əgər böyrə gəlmə müşahidə olunursa, heyvan təkrar maylanılmalıdır. Əgər biz dəfələrlə heyvanlarımızı maylandırırıq, heyvanları maylandırırıq, heyvanları maylandırırıq və bu maylanma baş tutmursa, biz burada rektal müayinə aparmalıyıq. Baxaq görək, burada folikulyar kistlər ola bilər, yumurtalı kistlər ola bilər, balalı boyunda hər hansısa bir iltihab ola bilər. Yəni, problem nədən ileri gəlir? 18-21 gündən beri təkrar biz maylıq heyvanları tutmuq. Burada çətin doğuşlar ilk növbədə və negatif belə deyək, balanslaşdırılmış yemləmə. Bu bilavasitə övrə gəlməni və maylanmanın baş tutmasının gecikməsinə səbəb olan şərtlərdən biridir. Ona görə də əgər 18-21 gündən bir heyvanız maylanma tutmursa, mütləq baytar həkimə müraciət edin, heyvanınızı müayinə eləsin, ətraflı müayinədən sonra ehtiyac yaranarsa müalicə kursu təşkil olunsun və ondan sonra heyvanınızı süni şəkildə maylandırın. Və bir də nəzərinizə çatdırım ki, heyvanlar doğduqdan sonra mütləq 18-21 gün ərzində onları maylamağa çalışmayın. Bu düzgün deyil. Servis dövrü deyil. Ümumiyyətlə, laktasiya dövrü heyvan doğduqdan sonra 300-310 günə qədər davam edir. Heyvandan biz nə istəyirik? Heyvanın öz potensial imkanları daxilində il ərzində ondan biz bir bala alırıq. Bu necə olmalı? Heyvanımız, misal üçün, yanvar ayının birində heyvanımız doğdu. Heyvanın qeydiyyatına aparır, aldı fermerimiz. Heyvanın qeydiyyatına aparır ki, yanvar ayının birində heyvanımız doğdu. Və orada qeydləri zamanı 18-21-ci günlər müşahidə eləməlidir ki, heyvanda hövrə gəlmə əlamətləri var yoxsa yox. Bu, normal doğuş keçirmiş heyvandırsa, 18-21 gündən sonra və yaxşı yemlənmə rasyonu təşkil olmuşdur bu heyvana, bu heyvanda bu sikl başlayacaq. Və biz burada gözləyirik servis dövrü. Servis dövrü nədir? Heyvan doğduqdan sonra maylanmaya qədər olan dövrə servis dövrü deyilir. Laktasiya dövrü, sağım dövrü. Servis dövrü doğumdan maylanmaya qədər olan dövrü. Bu dövr, hansı ki servis dövrü, maylanma dövrü, 45 gündən 90 günə qədər davam etməlidir. Yəni 45-ci günündən sonra normal şəkildə, yəni 18-21 gündən sonra gəlir. Sərəfdimə müşahidə olunursa heyvanda doğumdan sonra. İkisini buraxıb, üçüncüdən, dördüncüdən artıq biz bu heyvanı maylandırmalıyıq. Çünki doğum prosesi çox çətin bir prosesdir. Heyvan orqanizmasında, belə deyək, heyvan orqanizmasının özü, ana heyvanın özü öz orqanizmasını bərpa etməlidir. Və ona görə də biz nə eləməliyik? Bəzən olur ki, maylandırırlar heyvanları 18 gündən sonra əllə tütləşmədə və yaxud da ki, təbii tütləşmə üzrəyə heyvanlar maylanır. Amma nəticə itibarı nə baş verir? Heyvanın məhsuldarlıq göstəriciləri aşağı düşür. Ana heyvanı təsərrüfatda uzun müddət saxlamaq mümkün olmur. Doğulacaq olan bala fizioloji olaraq tam sağlam bala olmur. Çünki niyə? Ana orqanizması özünü bərpa edə bilməyib. O embriyon orada yetişəcək. Sadəcə olaraq normal fizioloji tam yetişmiş sağlam balanı əldə edə bilməyəcək. Digər bir sualımız da belə idi ki, embriyon köçürməsi kişi ölkəmizdə nə vəziyyətdədir? Hal-hazırda embriyon transferindən bağlı demək olar ki, Fransada böyük bir kooperativ var ki, hansı ki bunlar bir arası embriyon köçürməsindən məşğuldur. Embriyon köçürməsində əsas məqsəd odur ki, biz süni maylanma yolu ilə 8-12 ilə nəticələri, yaxşı nəticə əldə edə bilərik. Amma embriyon köçürməsi yolu ilə biz bu cinsləri əldə etməyimiz 3-5 ilə qədər müddətdə azalda bilirik. Bu günlərin embriyon köçürməsi hal-hazırda respublikamızda mövcud deyil, amma bununla bağlı tədbirlər planı işlənib hazırlanıbdır. Yaxın müddətdə bizdə də embriyon köçürməsi prosesi başlayacaqdır. Embriyon köçürməsinin mərkəzin yaradılması bilavasitə Göygöl rayonunda nəzərdə tutulubdur. Hələ ki, respublikada bu işlərə start verilməkdir. Hələ yalnız bizdə süni maylandırma işləri aparılır. Suallar var yenə? Yenici sualımda Sadiq Ərizadə. Hormonlar vasitəsilə hər iki yumurtalıqda ovulyasiya olsa əkiz bala almaq üçün spermanı bala boyunu kesib göstərdiyiniz yerə bir doz sperma töksək yaxşıdır, yoxsa ayrı-ayrı yumurtalıq qovlarından sperma töksək yaxşıdır? Yaxşı bir sualdır əslində. Mən bu slaydı bir dənə geri qayıdım. Bax, belə bunun üzərində sizlərə izah edəcəm. Deməli,
Bəzən ola bilər ki, hər iki yumurtalıqda sarı cisim əmələ gələ bilər. Sarı cisim əmələ gələ bilər. Sarı cisim əmələ gəlməsi, Bu deməkdir ki, artıq hər iki yumurta hüceyrə yumurtalıqda yumurta hüceyrələr hazırlanır və yumurtalıq borularına tərəf hərəkətlərdir. Amma məsləhətdir ki, siz suyun maylanma zamanı bilavasitə balalıq boynundakı bu qırışları keçdikdən sonra bilavasitə həmin spermatozoidləri balalığın gövdəsinə əlavə edəsiniz. Çünki balalığın gövdəsindən biz əgər keçsək, tutaram ki, burada görsən sağ buynuz. Biz sağ buynuzdan toxumu atsa, burada maylanma faizi aşağı olacaqdır. Nə hesabına? Çünki artıq biz bilə bilməliyik ki, yəni bu spermatozoidlərin burada hərəkət intensivliyi necə olacaqdır, onların yaşama şansı necə olacaqdır, onların bildiyimiz kimi spermatozoidlər nə qədər çox sürətlə hərəkət edərlərsə, onların belə deyək, yaşama şansı faizdə aşağı düşür. Ən yaxşı variantda biz balalığın gövdəsinə bilavasitə, balalığın baxın, bu hissəsinə bilavasitə, boynu balalığın gövdəsinə spermanı əlavə etməliyik. Üçün həkim olan süni maylanma bir heyvanda neçə dəfə aparıla bilər. Süni maylandırma bir heyvandan neçə dəfə aparıla bilər. Ümumiyyətlə, təsərrüfatda belə deyək, bu günlərin cins heyvanlardan, Holstein, Fris və Simmental heyvanlarda süni maylanmanı laktasiya dövrü hesablasaq, 3-6 laktasiya dövrünə qədər saxlamaq mümkündür. Heyvanın neçə dəfə maylanmaq dedikdə, burada bizim laktasiya dövrləri nəzər alınmalıdır heyvanlarımızda. Tutalım ki, simental güyəlimizi aldıq, gətirdik. Biz normal yemləmə, normal heyvan saxlanması üçün şərait varsa, biz heyvanları 3 ildən 7 ilə qədər, 8 ilə qədər təsərrüfatda saxlaya bilərik. Sadəcə olaraq burada nələr göstərmək lazımdır. Heyvanlar süni maylanırlarkən, maylanmadan sonra heyvanın yemlənməsi necə oldu, qurutma dövrünü heyvan necə keçirdi və doğum prosesi necə keçdi, mamalıq yardımı göstərildi mi? Çətin doğuşlar zamanı demək olar ki, bəzən təsərrüfatda heyvanlar laktasiya dövrü 3 həyə qədər enmiş sayda olur və bu bilavasitə bu deməkdir ki, heyvanlar 3 dəfə maylandırmış olur. Əgər normal fizioloji göstəricilər heyvanınızı yerindədirsə, siz heyvanları 5-6 laktasiya dövrünə qədər maylandıra bilərsiniz. Yəni, keçək növbəti slaydımıza, burada toxumun əridilməsindən bağlı. İstəyirəm bunu biraz praktik olaraq nəzərinizə çatdırım. Son bir sualımız var, sualı cavablandıraq. Adəm Kərimov, alınan toxumların maksimum saxlanma müddəti nə qədərdir? Bir də hövrə gəlmək üçün hormonal preparatlar, nə qədər düzgündür hormonal preparatların tətbiqi. Adəm Kərimov da bizim tələbəmizdir, tələbəmiz olan məzunumuzdur, debatə həkimidir. Toxumların saxlanma müddəti maya azot bolanında, mənfi 96 dərəcə maya azot bolanında bunların saxlanma müddəti 2 ildən 5 ilə qədər saxlamaq mümkündür. Övrə gəlmək üçün hormonal preparatlar nə qədər düzgün istifadəsi? Hormonal preparatların tətbiqini mən deyərdim ki, heyvanlar arasında sinxron şəkildə sinxronizasiya etmək məqsədində istifadəsi daha uyğun olar. Yəni ki, əgər biz bugünlərin təsərrüfatımızda 10 baş heyvanımız varsa, biz sinxron şəkildə maylanma aparması isə o zaman biz o vaxt biz hormonların tətbiqinə keçməliyik. Digər hallarda isə follikulyar kislərdə yumurtalıq kislərinin mühafizəsi məqsədi ilə hormon preparatlarla tətbiq edilməlidir. Adəm, deməli, hormonal sinxron şəkildə necə aparılır? Sinxron şəkildə ona görə o məqsədlə aparılır ki, biz istədiyimiz vaxt təsərrüfatı özümüz dəvət edirik. Yəni, istədiyimiz vaxt, yalnız ki, böyük nişan, böyük heyvanların kompleksində də bunu əldə edirlər. Onların məqsədi nədir? Onlara maraqlıdır ki, iqtisadi cəhətdən, heyvanların doğumu bilavasitə payız dövrünün sonuna yaxınlaşsın, qışda daha çox süd alınsın, tələbata uyğun olaraq. Yay dövründə isə daha çox, belə deyək, süd məhsullarına olan tələbat az olduğuna görə onlar proqramlaşdırırlar ki, heyvanların doğum vaxtını özləri təyin edirlər və bunun nəticəsində də bilavasitə məhsullarlıq göstəricilərini özləri təyin edə bilər. Hormonların tətbiqini mən də sizlə o qədər də razı deyiləm ki, bilavasitə hormonlar davamlı olaraq heyvanlar tətbiq etsin. Yalnız mən bir günlə razıyam ki, sinxronizasiya üsulunda hormonları tətbiq etsin. Nücər xanım sualım var. Süni maylanmaq çox aparılıqda ziyanı var mı? Nəzərinizə çatdırım ki, süni maylandırmanın çox aparılmasının ziyanı yoxdur. Yəni ki, yəqin ki, mən belə başa düşürəm ki, deyirsiniz ki, bəzən suallar çıxıb fermerlərimiz tərəfindən ki, mən heyvanı bir dəfə süni maylandırdım, ondan sonra belə problemlərlə yanaşdıq.
bu suallar. Süni muayenelenme bir günden dünya praktikasında istifadə olunan metoddur. Heyvanlarda süni muayenelenmenin aparılması ile heyvanların cins təhlili yaxşılaşdırılması, məhsullar göstəricilərinin keyfiyyətinin artırılmasında büyük nailiyyətlər əldə olmuşdur. Süni muayenelenmenin çox aparılması heç bir ziyan yoxdur. Çünki bu günlərdə böyük təsərrüfatların əksəriyyətində də hətta hamı süni muayenelenmenden istifadə edir. Heç kim artıq törəcilər saxlamır təsərrüfatda. Mən indi isə toxumun ərdilməsi metodunu sizlərə izah edeyim. Toxumda -196 dərəcə azot balonunda saxlanılır. -196 dərəcəli azot balonunda saxlanılır. Azotla işləyərkən ehtiyatlı olmaq lazımdır maya azotdan. Çünki -196 dərəcədə mayələşir, maya formasında olur. Şəxsi təhlükəsi və giyinə qaydalarına süni maylandırmanı apararkən əməl etmək vacib şərtlərdən biridir. İş prinsipi nədən ibarətdir? Süni maylandırmanı aparmaq üçün süni maylandırma texniki və yaxud da gəzi tələbələrinin növbəti dövrlərdə biz görüşəndə də bu giyinə qaydalarına əməl etmək üçün ilk növbədə nə olmalıdır? Süni maylandırma texnikinin dəsti olmalıdır. Burada süni maylandırmada istifadə olunan bir dəfəli istifadə üçün əlcəklər istifadə olmalıdır. Makkaş istifadə olunmalıdır toxumu konteynerdən çıxarmaq üçün. Qayçı istifadə olunmalıdır payeti kəsmək üçün. Termometr olmalıdır suyun temperaturunu təyin etmək üçün. Çünki biz bilavasitə əritmə prosesi, yəni -196 dərəcə temperaturda olan həminçinin bu toxumu bilavasitə biz deyəcəyik əridəcəyik burada. Bu əritmək üçün isə bizə temperaturu belə bir dəst lazımdır ki, bunun içərisində biz 35-38 dərəcə temperaturunda su doldururuq və içərisinə bu termometrimizi salmalıyıq və bu dəstin əsas xüsusiyyəti nədən ibarətdir? Əgər siz süni maylandırma işindən məşğulsunuzsa, ilk növbədə nə etməlisiniz? Baxın, bizim burada əlcəyimiz var, bir dəfə istifadə üçün kağızımız var. Qarşımız, makaşımız var, termometr atdıq suyun içərisinə və toxumlarımız fərz edək ki, konteynerin içərisindədir. Və bu rektoservikal üsulla maylanmanın aparılması metodu bugünlərin ən öndə gedən maylanma metodudur. Təsərrüfata daxil olarkən siz süni maylanmaya getirirsiniz. Şpris hava soyuq ola bilər. Şprisi ilk növbədə qızışdırmaq lazımdır. Bu şəkildə şprisi isidirsiniz və şprisi tənzimləyirsiniz. Və buradakı stilin itməməsi üçün siz boynuzun arxasına bu şəkildə kateteri daxil edirsiniz. Və suyumuzu doldurduq bunun içərisinə və biz burada neyindirdik? İki növbədə termometrimizi atdıq, termometrimizi çıxardırıq, buradakı temperaturu təyin edirik. Temperaturumuz göstərir burada 35 dərəcə, 35 dərəcə temperatur. Yəni bu toxumun əriməsi üçün normal olan temperaturdur. Və bu suyu bilavasitə toxumu içərisinə atarkən orada tam içindən batacaq şəkildə doldurmaq lazım. Yəni az miqdarda doldurmaq olmaz. Və sonra neyim? Sonra makas vasitəsilə biz toxumumuzu götürürük. Bir dəfə çırpır atırıq suyun içərisinə. Yəni onu çox saxlamaq olmaz. Sonra toxum əritmə metodu işi 45-60 saniyə müddətində davam edəcək və 45-60 saniyə müddətində siz toxumu orada o şəkildə saxlayırsınız. 45-60 saniyə tamam olduqdan sonra toxumu çıxarırsınız, quruluyursunuz, yadır şərtlərdən biridir. Çünki toxum üçün qorxulu olan bir şey bilavasitə sudur, suyun dəyməsində spermazolitin sürəti şəkildə olabilir. Və biz şprisimizi burada saxlayırıq. Bir də nəzərinizə çatdırım ki, baxın, bunu cəld eləmək lazımdır. Yəni, bu şəkildə götürdük toxumu, bir avasitə saldıq, biz şpris katedrin içərisində saldıqdan sonra 1 santimetrdən az olmamaq şərti ilə düz şəkildə toxum payeti kəsilir, çubuq kəsilir. Kəsildikdən sonra qorucu örtüyümüzü saldıq bunun üzərinə və üzərinə saldıqdan sonra bunun üzərisini yoxlamalıyıq, yoxladıqdan sonra bunu tənzimləyirik. 5 saniyə vaxt ayırmaq lazımdır bunlar və yeritdik getdi. Və nəzərinizə çatdırım ki, indi toxum çıxarıldıqdan sonra nəyə görə dərhal suya atılmalıdır. Baxın, toxumu biz çıxartdıq suya və toxum çıxarılıb suya atılarkən onu nə üçün vurulayacaq? Burada temperaturun böyük bir
fərqi var. Baxın, mənfi 196 dərəcə temperaturdan biz toxumu çıxardıq, saxladıq bir müddət sonra, bir müddət saxlasaq və yaxud da ki, üzərini oxumaq istəsək, bu zaman burada nə baş verəcək? Kristallaşma baş verəcək və spermatozoidlərin bilavasitə ölümü müşahidə olunacaq. Ona görə toxumu çıxardıq, baxın, bu şəkildə çıxardıq, atırıq suyun içərisində. 45-60 saniyə müddətində biz onu orada gözlədirik, safet qanı əlimizə alırıq, yenidən dediyimiz kimi toxumu sildik, sirkəyətdən sonra qoyuruq bura. Və burada, baxın, mən bayaqlarım ilk olaraq sürətlə göstərdim. Əgər yaydır və temperatur çox yüksəkdir, günəş şüaları təsir edirsə, yəni bu şəkildə günəş şüalarına məruz qoymaq olmaz toxumu. Ona görə, əlimiz qapalı şəkildə, bu şəkildə geyindirik içərisində. Aydın oldu. Və sonra biz artıq heyvanın suyunu marinlamaya hazırlaşırıq. İndi burada toxumu əritdik, hər işimiz yekunlaşdı. Yekunlaşdıqdan sonra safet qanı qətiyyən atmırsınız, cibinizə qoyursunuz. Bu şəkildə cibinizə qoyursunuz. Və gedirsiniz heyvana yaxınlaşırsınız. Heyvana yaxınlaşdıqdan sonra əlimizi rektumdan salıb, düz bağırsaqdan daxil edirik. Əlimizi düz bağırsaqdan daxil etməmişdən əvvəl suyu maylandırmaq üçün istifadə olunan bir dəfəlik əlcəyi sol əlimizə geyinəcək. Bu əlcəyi əlimizə geyinirik. İlk növbədə nəzərə çatdırım ki, əgər əlinizdə açıq yaralar varsa, vazelinlə, fitnə əlinizi təmizləməlisiniz və qol yüksəyə qədər çəkilir, yəni paltarı örtük çəkilməlidir. Əlcəyi əlinizə geyindiniz. Əlcəyi əlinizə geyindikdə əlinizin qınaqlarınız tutulmuş şəkildə olmalı, sağ üzük, bunlar olmaz. Çünki biz heyvanı ilk növbədə rektumun əlini salacaq, heyvanı incitmək olmaz. Sağlıq. Və xüsusi sürüşənləşdirici gellərdən istifadə olunur. Yəni, biz burada spirtdir, digər sabun vasitələrindən istifadə eləməməliyik. Çünki biz rektumun əlini saldığımız zaman bir vasitə cinsiyyət dodaqlarında sabunla qalın ki, və yaxud da kənansıda bir digər yağlarla, hansı ki spermatozoidlərə mənfi təsir göstərəcək olan təsirə malik olan maddələrlə istifadə edən zaman bir vasitə biz o spermatozoidlərin ömrünü azaltmış olarıq. Gel, əlimizə tökürük bu şəkildə sürüşkənləşdirmək üçün və heyvana yanaşmaq. Heyvana yaxınlaşarkən ehtiyatlı olmaq lazımdır. Heyvanı ilk növbədə baxın, bu alətləri, bu adamı hazırlamamışdan öncə heyvanı sabitləmək lazımdır, yəni təsir etmək lazımdır. Heyvana yaxınlaşır, heyvanın rektumu masaj olunur, yüngül var və əlimiz bu şəkildə, tutulmuş şəkildə rektumdan içəriyə tərəf daxil edir. Və biz əlimizi içəriyə daxil etdiyimiz zaman bilavasitə, baxın, biz burada ilk növbədə kal kütləsi ilə rastlaşacaq. Düz bağırsaqdan əlimizi daxil elədik, rektumda biz, baxın, bu bağlıq qonu əlimizin altında, kal kütləsi ilə rastlaşacaq. Kal kütləsini kənar, əgər çoxdursa, kənarlaşdırmaq lazımdır. Bunun üçün kal kütləsini kənarlaşdırarkən əlimizi kal kütləsi ilə bir yerdə heyvanın düz bağırsağından çıxartmırıq. Çünki əgər biz əlimizi, yəni peyni çıxartdıq, həm də əlimizi təkrar çölə çıxarsaq, bura hava daxil olacaq. Havanın daxil olması zamanı, fərz edin ki, bir dənə şar boşdur və siz əlinizdə bu əlcək misal üçün boşdur, mən nəyəsə barmaqlarını hiss edə bilirəm. Amma o həddin artıq doluqda gərginləşir səhvdir və bu zaman siz artıq burada rektumu təyin edə bilməyəsiniz. Ona görə də əl bu şəkildə tutuldu, peyni kütləsi tədricən kənara edir. Və bu zaman peristaltik hərəkətləri müşahidə etmək mümkündür, bağırsaqlardan keçdi. Və kalp kütləsi buraxıldıqdan sonra biz əlimizlə rektumu tuturuq. Metal şriti daxil edərkən, baxın, budur. Baxın, balalıq boynu tutulur bu şəkildə göstərdiyi kimi. Balalıq boynu bu şəkildə tutulur. Və bu safet qanı mən dedim sizə, gigiyena qaydası var. Baxın, metal şriti biz daxil edərkən, Bilavasitə vulvadan 35-45 dərəcəli uzaq altında bu şəkildə salır. Salmazdan əvvəl heyvanın cinsiyyət dolaqları, yəni vulvası silinir və bu şəkildə təmiz safet qanı, kağız yaradı parçaları bir dəfə istifadır. Burada asıl şəkildə qalır. Metal şeridi biz daxil etdik. Daxil etdikdən sonra balaq boynu artıq əlimizin altında şeridi daxil edir. Daxil edən zaman 45-35 dərəcəli uzaq altında salır və sonra düzəlir. Daxil edir. Burada qırışlar əmrə gələcək. Bu zaman balıq boynunu önə tərəf, geriyə tərəf təliyirik və bu qırışlar azalmağa başlayır. Qırışlar azalan zaman bizim buradan keçməyimiz rahatlaşacaq. Biz bura keçdik. Keçdikdən sonra balıq boynunun içərisindəki o qırışları keçmək üçün biz onu yavaş-yavaş, ehmallı şəkildə və bu şəkildə tutularaq
bu şəkildə tutularaq yavaş-yavaş tədricən o qırışları keçməliyik. Əgər biz baxın bu şəkildə görsən ne kimi bu şəkildə keçsək, biz artıq alt boyuna keçmiş sayılırıq. Çünki biz bu vasitə girişdən kənarda və əlimizlə, baxın, baş barmağımızla müayinə edən zaman bizim baş barmağımıza bir vasitə bu payet dəyəcək. Bu şəkildə eləmək olmaz. Ona görə də tədricən azacaq geri çəkirik və biz balıq boyundan içəri keçirik. Balıq boyundan içəri keçdikdə balıq şifrisin uç hissəsini burada, baxın, burada təyin etdiyimiz zaman artıq biz düzgün yerdə balığın gövdəsindəyik və spermanı bura daxil edirik. Və spermanı daxil edərkən xüsusi qayda olaraq bunu da 3-5 saniyə müddətində toxumura atılmalıdır. Yəni bunu da birbaşa sürətlə sınaq olmaz. Tədricən atmaq lazımdır. Niyə? Məqsəd nədir? Məqsəd ondan ibarətdir ki, baxın, biri var ki, tövlədə 30 baş qoyun var, qapını açırsınız, eyni vaxt hamısını bıraxırsınız, nə baş verəcəkdir? Heyvanlar travma olacaq, spermatozoidlər də bu xüsusiyyət daşıyacaq. Yəni, biz onu sürətlə orada təzir göstərsək, hamısı eyni vaxtda qovulacaq və bu zaman spermatozoidlərin bir qismi orada öləcək. Və şprisi ora daxil edərkən heyvanda əgər sinik buraxma və kal buraxma müşahidə olunarsa, qətiyyən şprisi geri çıxartmaq olmaz və təkrarən ora daxil etmək olmaz. Bu qədər. Təşəkkür edirəm. Çox sağ olun. Suallarınız varsa cavablandıracağım onda. Sağ olun.